Ukraynada son vəziyyət nə yerdədir? Məhz əməkdaşımız Mübariz Aslanovdan eşidəcəyik, ardınca isə elə bu sferada, bu istiqamətdə olan xəbərlərə də davam edəcəyik. Mübariz, sabahınız xeyirli olsun. Ötən gün ərzində, ötən gecə və ötən gün ərzində də yenə tüm Ukrayna üzrə təkrarı, daha çox şərqi, mərkəzi və cənubu Ukrayna üzrə eyni anda ard-arda hava həyəcan siqnalları verilib, hava həyəcan siqnalları eşidilib. Bundan başqa Odessa şəhəri növbəti dəfə Rusiya silahlı qüvvələri tərəfindən raket atəşinə məruz qalıb, amma o raketlərin böyük əksəriyyəti Ukrayna ordusu tərəfindən, Ukrayna hava hücumundan müdafiə qüvvələri tərəfindən havadaykən zərərsizləşdirilib. Ümumiyyətlə, son vaxtlar qeyd olunur ki, Ukraynanın hava hücumundan müdafiə sistemləri Odessa şəhərində daha çox fəaldır və daha çox aktivdir. Bundan başqa, Zaporojye vilayətinin işğal olunmuş hissələrində, o cümlədən Kherson vilayətində orada yaşayan Ukraynalıların yerli Ruslarla, oranı işğal edən Rus komendaturası ilə toqquşmaları qeydə alınıb. Onlar məcbur eləyiblər ki, Rusiya pasportu ilə təmin eləyib onları, Ukrayna pasportunu geri tələb eləmək istəyiblər. Bunun nəticəsində onlar bundan təbii ki, imtina eləyiblər və nəticədə qarşı durma toqquşma baş verib. Bildirilir ki, o mülki əhali arasında bu toqquşmada zərər çəkən də var, amma onlar nə qədərdir, neçə nəfər zərər çəkib, ölüb və yaxud yaralanıb, bu haqda məlumatı yoxdur. Raket atəşinə məruz qalan şəhərlər sırasında Nikolayev vilayəti də var. Ukrayna silahlı qüvvələrinin Xersonun azad edilməsi uğrunda hərəkətə keçdiyi əks hücumu cavab olaraq Rusiya silahlı qüvvələri Nikolayev şəhərini demək olar ki, dayanmadan hər gün raket atəşinə tuturlar. Xüsusilə Nikolayevin, siz bilirsiniz ki, hazırda taxıl biçini başlayıb, taxıl mövsümü başlayıb və bu da Ukraynada daha çox Xerson və Nikolayev vilayətində daha çox taxıl əkilir, taxıl biçilir. Və hədəf almaq istəyirlər həmin əraziləri, taxıl biçilən əraziləri, taxıl anbarlarını və s. Donbas əyalətində də vəziyyət gərgin olaraq qalır. Xüsusilə Luqansk vilayətinin Lisiçansk, Sivridaninsk, Tokuşku yaşayış məntəqələrində Rusiya silahlı qüvvələri bu yaşayış məntəqələrini mühasirə almağa çalışır. Yəqin siz bilirsiniz ki, Luqansk vilayətində demək olar ki, az bir hissəsi Ukrayna silahlı qüvvələri nəzarətində qalıb və orada demək olar ki, ölüm-dirim savaşı gedir. Donetsk vilayətində də yenə Ukrayna silahlı qüvvələri əks hücuma keçərək Slavyansk və Sviatokorsk rayonlarını bir neçə kəndini işğaldan azad edirlər. Amma buna baxmayaraq, orada da Rusiya silahlı qüvvələrinin ərazini mühasirəyə almaq cəhdləri davam edir. Hələ ki, bu qədər silah. Təşəkkür edirəm, Mübariz. Çox sağ olun bu əhəmiyyətli məlumatları nəzərimizə çatdırdığınız üçün. Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov idi. Onunla Ukraynadakı son vəziyyəti danışdıq. Daha doğrusu, o əldə etdiyi məlumatları bizə təqdim elədi.